Hamıya salam. Bugünkü video iki smartfon əsr olunub. Bu Galaxy A54-dür və Galaxy A56-dır. Bu isə 2025-ci ildə çıxdı. Deyəcəksiniz ki, Valet, burada nəyi müqayisə edirsən axı? Əlbəttə ki, A56 25-ci ildə çıxdı. Ona görə o hər şeydə 54-dən daha yaxşı olacaq. Heç də belə deyil dostlar. Çünki bu smartfonların bəzi şeyləri həm nəinki A56-da daha yaxşıdır. Onlar eynidir. Bəzi şeydə isə elə şey var ki, burada A54 daha yaxşıdır. A56-nın tam videosunu, ətraflı icmalını da biz kanalımızda paylaşacağıq. Başlayaq ilk təəssüratdan və dizayndan. A56 54-dən böyükdür. Amma böyüməsinə baxmayaraq, əlbəttə ki, yenisi A56-sı daha incədir. Onu da sizə deyim ki, və daha yüngüldür. Hətta mən bunu hiss edirəm belə əlimdə. iPhone dizaynı indi gəldi. Bu tamamilə düz və maksimum metal çərçivələrdir. Burada isə kənar dediyim kimi 54-də daha yumrudur və o sırf plastikdir. Sırf plastikdir. Arxaları qalanda isə hər ikisində də şüşədir. Sadəcə olaraq A56-da o daha da çox şüşə kimi hiss olunur, nəinki burada. Fərqlərdən isə sadəcə olaraq kamera dizaynıdır. Bəli, o dövrdə bütün Samsunglar bir-birinə oxşurdu. A54 çıxanda yumru, yəni belə ayrı-ayrı kameralar idi. Demək olar ki, S seriyasının eyni gedirdi. Bu ildən başlayaraq isə onlar 2 ildən sonra qərar gəldi ki, yox, bu qədər də biabırçılıq olmaz da. Yəni bu smartfonun ikisinin də dizaynında hansı kamera blokunu daha çox bəyənirsiniz? Bax, bunu şərhlərdə yazın. Ekran burada ölçüsündən başqa sizə deyim ki, çox da fərqlənmir. Çünki hər ikisi də Super AMOLED-dir. Hər ikisində də çərçivələr var. Hər ikisində də kamera, ön kamera ekranın içindədir. Yəni belə nöqtə formasındadır. Çip burada hər ikisində də Exynos-dır. Bəli, burada Exynos 1380-dir. Burada isə Exynos nə? 1580. Bəli, arada 55 oldu, orada 1480 oldu. Bu da 56 çıxdı bu il və orada 1580-dir. Yəni hər il yeni Exynos çıxarırdılar, bir balaca sürətli və nəticədə burada hər ikisində də Exynos-dır. Təəssüf ki, hələ də Samsung A seriyasında və ən çox ümidlə alınan, ən böyük qiymətə alınan, bəli, A seriyası daxilində ən böyük qiymətə alınan smartfonda Samsung hələ də öz Exynos prosesorlarını qoyur və bunun biz acı nəticəsini bilirik hər halda. Antutuda təbii ki, müqayisədə biz görürük ki, ballar burada daha çox yığır. Yəni, sintetik testlərdə biz görürük. Akkumulyator burada hər ikisində 5000 mAh-lıqdır və burada heç bir irəliləyiş yoxdur. Yəni də 55-də də belə idi, 56-da da yenə də 5000-lik ki, var ki, qalır burada. Şarj isə bu smartfonlarda fərqlidir. Bəli, əgər burada maksimal sürət 25 Watt idisə, 56-da artıq bunu artırdılar və olub 45 Watt. Smartfonların kameralarına qalanda isə 54-dən 56 ilə və xarici blokda görünüşdə dəyişiklik dərhal hiss olunsa belə, amma əsas sensor burada 50 megapiksel necə var idisə, burada da 50 megapiksel qalıb. Hətta ön kameralarda isə dəyişiklik daha mənfidir. Yəni, burada 32 megapiksel idi, burada gəldilər 12 megapikselə qayıtdılar. İndi isə gəlin başlayaq çəkilişlərə. Əsas kameraya baxaq. 50 megapikselli kamera düzdür. Adi rejimdə o 50 megapikseli çəkmir. Bu çox Androiddə belədir. Yəni, deyir 50 megapiksel, 100 megapiksel, amma hər gündəlik rejimdə buna özün yandırmasan, o maksimumu əldə etməsən. Burada da elədir. Yəni, burada istəyəndə 50 megapikseli keçə bilirsən. Ona görə də gəlin baxaq, adi rejimdə 50 megapikselə keçməyəndə bu əsas kamera necə çəkir? Həmçinin gəlin baxaq, kameraların portret rejimində performansı nədir? Üçüncü kameraya qalanda isə bu makro kameradır. Ona görə də gəlin baxaq makro rejimdə bu kameralar eyni kadrı necə çəkirlər. İndi də gəlin keçək
ön kamera. Bəli, selfie kamera burada dəyişdi. Hər halda çünki əvvəllər 32 idi, indi 12-dir. Və gəlin onunla fotolara baxaq. Necə bu smartfonların ön kameraları necə çəkir. Və keçək videoya, çünki bir çoxları telefonu telefonun kamerasını məhz video çəkməyinə görə seçirlər. Gəlin baxaq, əsas bu kameranın əsas sensorları eyni kadrı, eyni şəraitdə, eyni zamanda necə çəkirlər. Fərqə baxın, həm səsin, həm də videonun keyfiyyətinə. Galaxy A54 və Galaxy A56-nın əsas kameralarına baxaq. Geniş bucaqlı ilə əvvəl çəkək, baxaq. Geniş bucaqlı A56-da daha tez keçdi. Baxaq, keyfiyyət. Geniş bucaqlı, yəni ultra wide belə çəkir. İndi gəlin əsas kameraya qaydaq. Gördüyünüz kimi yenidə A56 daha tez keçdi əsas kameraya. Sürətlidir. İndi gəlin 2x yaxınlaşdırma edək. Yenə də A56 daha yaxınlaşdıraq. Daha da çox eləyək. 5 eləyək. 6x eləyək. İndi A56'da da 6'ya yaxınlaşdıram. 6x belədir. Unutmayaq ki, kameraların optik stabilizasiyası da var. Hər ikisində gəlin baxaq. Galaxy A54'ün və Galaxy A56'nın ön kameraların çəkilişi necədir? Yəni selfie kamera ilə eyni zamanda çəkəndə hansı kamera daha üstündür? Küləkli gündə Galaxy A54'ün ön kamerası ilə çəkilən 4K 30 keyfiyyətində maksimumdudur. Və eyni zamanda Galaxy A56 ilə ön kamera ilə çəkilən burada yenə 4K 30'dur maksimum keyfiyyət. Hər ikisini də eyni vaxtda tutmuşam. Baxın keyfiyyətə və səsə. Küləklə bax. Beləliklə bu kamera testindən sonra nə fikirləşirsiniz? A54'ü yox, daha baha qiymətə A56'nı almağa dəyərmi? Yəni yoxsa A54'ün də təzəsini tapsan, alsan və orta bir kamera əldə edirsən. Xüsusilə nəzərə alsa ki, onun qiyməti A56'dan daha münasib olacaq. Yəni burada qənaət etmək olar. Zəhmət olmasa fikirlərinizi rəylərdə yazın. Növbəti videolarda görüşərik. Hələlik.